Balıqların kürləmə dövrü ilə əlaqədar sənaye balıq ovuna tətbiq edilən moratoriumun müddəti 2024-cü il 1 sentyabr tarixindən bitir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, eləcə də Su Nəqliyyatına Polis İdarəsi sənaye balıq ovu ilə məşğul olan vətəndaşların nəzərinə çatdırır ki, balıq ovlayarkən yalnız qanunvericilikdə müəyyən olunmuş ov alətlərindən istifadə olunmalı, kimyəvi, zəhərli, partlayıcı maddələrdən, eyni zamanda qanunla qadağan olunmuş sintetik tor, elektrik cərəyanı, iti ucunu qarmaq kimi ov alətlərindən istifadəyə yol verilməməlidir. Balıq və digər su resurslarının ov qaydalarının pozulmasına, o cümlədən qanunsuz ovlanmasına görə təqsirkar şəxslər Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsi və Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin nəzərdə tutulmuş qaydada məsuliyyət daşıyırlar. Qeyd etmək istəyirik ki, sənaye balıq ovu ilə məşğul olmaq istəyən şəxslər sənədlərini təqdim etmək üçün İlk öncə fiziki qaydada 5 saylı asal xidmət mərkəzinə və yaxud onlayn qaydada Ekologiya və Təbii Sərvətlər Nazirliyinin rəsmi saytında elektron xidmətlər bölməsinə daxil olaraq sənədlərini təqdim etmək üçün müraciət edə bilərlər. Sənaye balıq ovu ilə məşğul olan fiziki və hüquqi şəxslər balıq ovu prosesində istifadə olunacaq üzən nəqliyyat vasitələrini Fövqəladə Hallar Nazirliyi kiçik həcmli gəmilərin nəzarət və sularda xilas etmə dövlət xidmətində müvafiq qaydada qeydiyyatdan keçirməli, gəmi bileti, texniki talon sənədlərinin sürətli notarial qayda təsdiq olunmuş halda digər tələb olunan sənədlərlə birlikdə bir saylı asan xidmət mərkəzinə və yaxud da onlayn qaydada Nazirliyin saytına elektron xidmətlər bölməsinə təqdim etməlidirlər. Ovlanmış balıq və digər su resurslarının barəsində məlumatları əks etdirən vəthiqi jurnalında da gündəlik balıq ovlarədə qeydiyyat aparılmalıdır.